Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Hafiz Quliyev adına Çaytumas məktəb liseyində Qarabağ müharibəsi zamanı Qubadlının Novlu kəndi ətrafında gedən döyüşlərdə şəhid olan Müşfiq Xalqverdioğlu Mustafayevin anadan olmasının 50-lik yubileyi münasibəti ilə tədbir keçirilib. Tədbiri Qubadlı rayon Hafiz Quliyev adına Çaytumas məktəb liseyinin direktoru Şamam Həsənov açaraq iştirakçıları salamlayıb. Daha sonra şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Dövlət himni səsləndirilib. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev qeyd edib ki, 1-ci Qarabağ müharibəsində Qubadlı rayonundan 238 nəfər şəhid olub. Onlardan 11 nəfəri Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Qazi Sənan Həsənov çıxış edərək qeyd edib ki, Ermənistan Azərbaycana qarşı təcavüzün qarşısını almaq məqsədi ilə 27 sentyabr 2020-ci ildə bütün cəbhə boyu əks hücuma keçən Azərbaycan ordusu düşmənin başını əzdi. Digər çıxış edənlər şəhidimizin döyüş yolundan bəhs edərək öz xatirələrini bölüşüblər. Qeyd edilib ki, şəhidlərimizin ailələri həmişə dövlət tərəfindən diqqət mərkəzində olub. Şəhidimizin qardaşı Ədalət Mustafayev, şəhid ailələrinə hər zaman göstərilən diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə minnətdarlığını bildirib. Qeyd edək ki, Mustafayev Müşfiq Xalqverdioğlu 1974-cü il iyul ayının 15-də Zəngəzur mahalı Qubadlı rayonunun Əfəndilər kəndində anadan olub. 1991-ci ildə həmin məktəbi bitirdikdən sonra erməni təcavüzünə dözməyərək Əliyar Əliyevin başçılıq etdiyi özünü müdafiə taboruna daxil olub. Rayonun sərhəd kəndlərində gedən döyüşlərdə iştirak edib. Son döyüşü 1992-ci il dekabr ayının 30-unda Qubadlının Novlu kəndi ətrafında olub. Bu qanlı döyüş zamanı igid və cəsur döyüşçü Müşfiq Xalqverdioğlu Mustafayev 18 yaşında şəhidlik zirvəsini ocalıb. Onun məzarı Doğma Əfəndilər kəndindəki qəbristanlıqda yerləşir. Subay idi. Şəhidimizi hörmətlə qürurlanırıq.